bugün elektron ticarətə vergi nəzarəti vergi məcəlləsi ilə müəyyən olunmuş ümumi qaydada aparılır. Lakin o da faktdır ki, elektron ticarətə elektron pulların tətbiqi bu sahəyə vergi nəzarətinin həyata keçirilməsini çətinləşdirir. Bundan başqa belə əməliyyatların transmilli olması vergi nəzarəti üçün əlavə problemlər yaradır. Bu səbəbdən də Vergilər Nazirliyi elektron ticarətin vergiyə cəlb olunmasının daha səmərəli mexanizminin yaradılması üçün qanunvericiliyin və informasiya texnologiyalarının təkmilləşdirilməsi sahəsində işlər aparır. Ölkədə kommersiya məqsədləri ilə yaradılan bütün internet resursları vergi şotuna alınmalı və onların gəlirlərinin vergi qanunvericiliyinə uyğun bəyan edilməsi təmin olunmalıdır. Eyni zamanda bu növ fəaliyyəti həyata keçirən şəxslərin istifadə etdiyi web səhifələrin müəyyən edilməsi ilə vergi orqanında uçotunun yoxlanılması həyata keçiriləcək. Və son zamanlar ümumiyyətlə Vergilər Nazirliyində aparılan araşdırmalar nəticəsində elektron ticarətlə məşğul olan şəxslərin müəyyən qisminin ümumiyyətlə vergi orqanında uçotda olmadığı, bəzilərinin uçotda olaraq lakin dövriyyəsinin düzgün əks etdirilmədiyi aşkar olunmuşdur. Dünya təcrübəsində elektron ticarətlə məşğul olanlardan məcburi qaydada sertifikat alınır. Bu ticarətçilərin müəyyən edilməsi və onların qeydiyyata alınmasını asanlaşdırır. Bizdə də bu istiqamətdə xüsusilə İspaniya Krallığının təcrübəsi öyrənilir. Xarici təcrübə də araşdırılaraq yekun bir qanunvericiliyin yaradılmasına səbəb olacaqdır. Biz Vergilər Nazirliyi olaraq vergi ödəyicilərinin bank hesablarına nəzarəti həyata keçirə bilirik və bu elektron hesab fakturanın tətbiq olunmasından sonra da artıq biz malların devriyəsinə və həcminə nəzarət edə biləcəyik. Hazırda dünya üzrə onlayn alış-verişin həcminə görə Çin birinci yerdədir. 2015-ci ildə bu ölkədə onlayn ticarətin həcmi 562 milyard dollar təşkil edib. Müqayisə üçün bildirək ki, qonşu Türkiyədə də onlayn ticarətin həcmi ildə 20 milyard lirə, 10 milyard dollara çatır. Bizdə isə Dövlət Statistika Komitəsinin məlumatına görə 2016-cı ilin yanvar-oktyabr aylarında elektron qaydada pərakəndə ticarət şəbəkəsində 12 milyon 400 min manatlıq və ya 2015-ci ilin eyni dövrünə nisbətən 3% çox istehlak məhsulları satılıb. Ekspertlər bildirir ki, yeni qaydalar tətbiq olunduqdan sonra büdcəyə daxil olan vəsaitlərin həcmi artacaq. Bununla yanaşı onlayn qaydada məhsul alanlar əvvəlkinə nisbətən 30% daha artıq pul ödəyəcəklər. Ancaq bu satışı həyata keçirən şəxslərdən tutulacaq. İşgüzar Jailə, Kamran.